Salam, kanalıma hoş geldiniz. Mən bugün başqa üsulda, yəni pendirli Kiyev kotleti hazırladım. Bunun reseptini sizinlə paylaşmaq istədim. Əgər sizin üçün maraqlıdırsa, mənimlə qalın. 2 kusok, yəni 1 ədəd toyuğun filesini götürmüşəm, 1 ədəd soğan. Filini yuyub, kiçik-kiçik doğrayıb, rondonun içərisinə əlavə edirəm. Siz istəsəniz, ət maşından da keçirdə bilərsiniz. Soğanla əti birlikdə rondodan yaxşıca keçirdirəm və sonra bir qaba əlavə edirəm. İçərisinə duz və qara istiot əlavə edirəm. Duz istiot zövqə görədir. Yaxşı-yaxşı qarışdırıram. Daha sonra başka bir qaba, bir qəhvə fincanı, çörək qırıntısı və 2 xörək qaşığı un əlavə edib qarışdırıram və başka bir qabda 2 ədəd yumurtanı sındırıb yaxşıca çalıram. Gördüyünüz kimi yantar pendiri götürmüşəm. Bir qabda su qoyub, əlimi su ilə isladıram ki, ət əlimə yapışmasın. Ətdən az-az götürüb, bu cür ocumun içərisində hazırlayıb, yastıladıram və içərisinə yantar pendiri qoyub bükürəm bu şəkildə. Siz istəsəniz, yantar pendirini holland pendiri ilə əvəz edə bilərsiniz. Bu cür hazırlayıb. Öncə yumurtanın içərisinə salıram, yumurtaya batırıb, sonra unlu çörək qırıntısına batırıram. Bu prosesi 2 dəfə təkrar eləmək lazımdır. Yəni, öncə yumurta, daha sonra unlamaq lazımdır. Bu cür hazırlayıb, bütün kotletləri bir qaba yığdıqdan sonra kiçik bir həcimli bir qazanı ocağın üzərinə qoyub xeyli bitki yağı əlavə etdim. Yəni yağ çox olmalıdır, bol yağın içərisində bişməlidir. Bu cür dəyərli izləyicilərim, hər tərəfini yağın içərisində qızartdım və kartof qızartması ilə servis etdim. Əgər bəyəndinizsə, mənə dəstək olmağı unutmayın. Hələlik.